Gördükləriniz nə retro filmdən kadrlardır, nə film çəkilişidir. Hadisələr Bakının mərkəzində baş verir. Bu, ötən əsrin 20-ci illərinin yadda qalan filmlərindən səhnələşdirilmiş epizodlardır. Tədbir Cəfər Cabbarlı adına Azərbaycan Film Kinostudiyasının 90 illik yubileyinə həsr olunub. Göstərilən tamaşalar yubiley proqramının bir hissəsidir. 1923-cü ildə Azərbaycan Foto Kino İdarəsi kimi yaradılan kino qurumu sonralar bir neçə ad altında fəaliyyət göstərib. 1959-cu ildən isə Cəfər Cabbarlı adına Azərbaycan Film Kinostudiyası kimi tanınıb. Kino qurumun yarandığı gündən bu günə qədər 2000-ə yaxın film istehsal edilib. Sentyabrın 30-unda Nizami Kino Mərkəzindəki tədbirə qatılanlar arasında tanınmış simalardan Rasim Balayev, Şəfiqə Məmmədova, Amalya Pənahova, Fəxrəddin Manafov, Rafiq Əzimov və başqaları da var idi. Mədəniyyət və Turizm Naziri Əbülfəz Qarayev Azərbaycan kinosunun keçdiyi tarixi yola nəzər salsa da, yerli filmlərin müasir zamanda qazandığı uğurlarını da unutmadı. Kino sənəti ölməzdir. Kino sənəti milyonlarla insanların tərəfindən sevilən, istənilən Lakin biz çox yaxşı bilirik ki, hər bir filmin arxasında ilk öncə istedad və çətin, əziyyətli əmək durur. Və o əməyə böyük etiraf və hörmətinizi bildirərək mən sizin gələcək fəaliyyətinizdə də böyük-böyük uğurlar diliyirəm. Qaranım var. Tədbirdə Azərbaycan Simfonik Orkestrinin iştirakı ilə solo ifalar, musiqilər səslənir.